Selamünaleyküm. Sağ olun. Bu məsələ elə səviyyədə həll olunur ki, bunun bənzəri yoxdur. Bəli. Çünki bilirsiniz, bir çox ölkələrdə bu problem mövcuddur və ölkələr və ölkə rəhbərlikləri çalışırdı ki, bu problemi həll etsin. Bəzi hallarda qərarlar qəbul edildi, icra edilmədi. Bəzi hallarda hələ də müzakirələr gedir. Ancaq biz çox ciddi qərar qəbul etdik. Və maksimum vətəndaşların maraqlarını nəzərə alan qərar oldu. Və 100 minlərlə insan, 800 minə yaxın insan bu fərmandan faydalanacaq. O cümlədən minimum əmək haqqının, minimum pensiyanın təxminən 40% qaldırılması da önəmli addımdır. Ancaq onu da deməliyəm ki, bu artım böyük olsa da bizi qanə edə bilməz. Çünki bizdə maaşlar və pensiyalar ondan sonra da qaldırılacaq. Müvafiq göstərişlər verildi. İndi hökumətdə iş aparılır, müvafiq nazirliklərə göstəriş verildi. Bizim indi maliyyə imkanlarımız artır. Çünki ölkəmizdə aparılan ciddi iqtisadi islahatlar bizə əlavə gəlirlər gətirir. Və bu ilin əvvəlindən kifayət qədər böyük rəqəm artıq büdcəyə daxil oldu, böyük məbləğ daxil oldu. Və mənim göstərişimlə əlavə yığılan büdcə gəlirləri ilk növbədə vətəndaşların sosial müdafiəsinə istiqamətləndirilməlidir. O cümlədən maaşların, pensiyaların qaldırılmasına. Baxmayaraq ki, biz mart ayında bu qərarı qəbul etdik və aprelin əvvəlindən sosial müavinətlərin artımı qüvvəyə mindi. Burada da orta hesabla 2 dəfə sosial müavinətlər artırılır. Və 600 minə yaxın insan bu proqramı əhatə olunur. Bu istiqamətdə işlər davam etdiriləcək. Minimum əmək haqqı, minimum pensiya Azərbaycanda bundan sonra da qaldırılacaq ki, vətəndaşlar daha da yaxşı yaşasınlar. Sağ olun. Fəxrimiz, xanımlarım, fəxrimiz. Hoş gəlmişsiniz. Çox sağ olun.